Vətən müharibəsində iştirak etmiş daha bir əskərimiz qazi olaraq geri dönüb. Reportun Yuxarı Şirvan Bürosunun haqqında bəhs edəcəyi qazi 23 yaşlı Ağdaş sakini Həmdiyə Məmmədovdur. Həmdiyə Məmmədov sentyabrın 29-unda Dəhnəxəlil kəndindən vətən müharibəsinə könüllü gedənlərdəndir. O, Füzuli və Cəbrayıl uğrunda daha sonra Zəngilanda gedən ağır döyüşlərdə iştirak edib. Qubadlı istiqamətində düşmənin diversiya qrupunun qarşısını alan zaman yaralanıb. İki qəlpə yarası alan qazi buna baxmayaraq, yenə əsker yoldaşları ilə birlikdə döyüşü davam etdirərək qəhrəmanlıqlar göstərib. Həmdiyə Məmmədov döyüş başa çatandan sonra müalicə olunub. Bugün onun ailəsinə geri dönməsi kənd sakinləri arasında böyük sevinç hissi yaşadıb. Sakinlər onun müharibədən qayıdışını sevinç və fərəh hissi ilə qarşılayıblar. Qazinin gəlişi münasibəti ilə qurbanlar kəsilib. İndi ailənin ən böyük arzusu Həmdiyə Məmmədov kimi bütün hərbiçilərin sağ-salamat geri dönməsidir.